Salam, hörmətli izləyicilərimiz, xoş gördük hamınızı. Bugünkü verilişimiz İslamla bağlı olacaq. Verilişimizin məqsədi sizləri maarifləndirməkdir. Elə bunun üçün də biz mütəxəssisə müraciət etmişik. Bugün bizim qonağımız Qafqaz Müsəlmanları İdarəsinin rəsmi nümayəndəsi İmam Həsən Məscidin Axundu Hacı Eldayaq Hüseynovdur. Xoş gəlmişsiniz. Öncə istərdim ki, ümumi olaraq din haqqında, ümumi dünyada dinin yaranması haqqında məlumat verəsiniz. Bismillahirrahmanirrahim. Allahın salamı olsun sizlərə, bizi izləyən bütün tamaşaçılarımıza. Biz də suala cavab verməzdən öncə bütün bu kanalın əməkdaşlarını, Ümid TV kanalının rəhbərliyini, bütün bu çəkilişdə zəhməti olan hər bir kəsi salamlayırıq və bizə dəyər verib studiyaya dəvət etdiyinə görə hər bir kəsə təşəkkür edirik. Dinin yaranma məsələsinə münasibət bildirdikdə, bildiyimiz kimi Allah Teala bəşər olaraq ilk öncə Həzrəti Adəmi və Həzrəti Adəmlə yanaşı Həzrəti Həvvanı yaratmış və o zamandan təbii ki, Allahın varlığı insanların şuurunda daha genişlənsin deyə Həzrəti Adəmin övladlarına və nəslin artması ilə artıq insanlar Adəm övladı, yəni bəşər artdıqca təbii ki, Allahın dini artmaqda, yəni Allahla bəndələr arasında Həzrəti Adəm vasitə və Həzrəti Adəmdən sonra oğlu Şis və ardıcıllıq peyğəmbərlər ki gəlib. Yəni Allahın yer üzərində olan ən yaratdığı, ən üstün varlıq yaratdıqları içərisində insandır. Və insanlar içərisində də elm əhlləri və peyğəmbərlər üstün olduğuna görə peyğəmbər vasitəsilə Allah öz dinini insanlara, ümum bəşərə çatdırıb və hətta Qurani Kərimdə ayələrin birində Allah buyurur Tin surəsinin 4-cü ayəsində ki, İnna xələqnəl insana fi ahsani təqvim. Biz insanı ən üstün varlıq olaraq yaratdıq. Yəni, Allah Teala'nın yaratdıqlar içərisində ən üstün, ən dəyərli, ən qiymətli varlıq insandır. Və Həzrəti Adəm də Əbul Bəşər, bəşərin atası hesab edildikdə və bəşərin atası sayıldığından və əlləməl Adəmə əl-əsma kullaha. Allah Həzrəti Adəmə bütün isimləri, bütün adları, bütün elmləri öyrətdi dedikdə Həzrəti Adəmin vasitəsilə öz çevrəsinə və silsiləvi bilafəsl olaraq, ardıcıl olaraq oğlu Şeysin və ondan sonra peyğəmbərlər vasitəsilə Allahın dini insanlara yayılmış. Çox gözəl hacı, təşəkkür edirəm. Biraz. İstərdim İslamın mahiyyətini insanlara açıqlayasınız. İslam dinin üstünlükləri, İslam həqiqətləri haqqında. Ümumiyyətlə Allah Teala Qurani Kərimdə Mübarək Ali İmran surəsinin 19-cu ayəsində buyurur ki: "İnnəd dinə indallah əl-İslam." Allah yanında din İslamdır. Yəni sonuncu peyğəmbərimizə qədər peyğəmbərlərimizin büsbütün bütövlükdə hər biri tək Allahlığı, tohidi, Allahın təkliyini təbliğ etmiş. Amma sonuncu peyğəmbər Xatəmül Ənbiya, yəni peyğəmbərlərin sonuncusu olaraq və Allahın dininin ən kamil və sonuncu peyğəmbərimiz də əşrəf-i kainat, əşrəf-i məxluqatdır. Yəni yaradılışın ən üstünü, ən fəzilətlisi olduğundan Allah kamil dininin kamilləşməsini də məhz ən kamil insanın vasitəsilə bəşəriyyətə, insanlara çatdırmış. Və İslam dininin üstünlüyü məhz elə bu ayə vasitəsilə, yəni Ali İmran surəsinin 19-cu ayəsinin vasitəsilə ki, İnnəd dinə indallah əl-İslam, din Allah yanında İslamdır. Yəni İslam dini bütün dinlərin ən alisi, ən üstünüdür. Yəni digər dinlərin İslam dinindən üstünlüyünü fərz belə düşünmək belə olmaz. Yəni məhz bilavasitə Allahın öz kəlamı ilə İslam dininin bütün dinlərdən üstün olduğu açıq-aşkar olaraq aydındır və bəllidir. Burada məsələn
o dinlərdə Allah yaradıb. Nəyə görə İslam üstün tutulur o bir dinlərdə? Əslində, baxın, kamilliyə doğru. Yəni, ilk öncə insanların o şuurlarına, onların psixologiyalarına, onların düşüncələrinə görə müəyyən qadağalar, müəyyən əmirlər, müəyyən Allahın o göstərişləri ki vardır. Yəni, sonuncusu olduğuna görə ən kamili, ən üstünüdür. Yəni, sonuncu din olduğu üçün öncəkilərin ən üstünü, ən alisi burada yer aldığına görə. Yəni, İslam dini özündən öncəki, yəni sonuncu Peyğəmbər özündən öncəki Həzrəti İsa aleyhissalamın İsa Məsih, İsa Ruhullah ki məşhurdur. Yəni, onun gətirdiyi dini təksib etmir. Yəni, 4 səmavi kitab ki, Tövrat, Zəbur, İncil, Furqan, Quran-ı Kərim ki, əlimizdə, bugünümüzdədir. Yəni, bu Qurandan digər o 3 kitaba bəşər qatqısı, yəni müəyyən müdaxilələrin olduğundan əslində Quran Zəburu da, Tövratı da, İncili də o Zəbur, o Tövrat, o İncil ki, Tanrı tərəfindən nazil edilib, onu qəbul edir. Bən düz vurgu deyirsiniz ki, yəni əgər onları da Tanrı bizə peyğəmbərlər vasitəsilə, ona yaxın övliya, övsiyə vasitəsilə biz insanlara, bəşəriyyətə çatdırıbsa, nədən biz onu qıraq atıb məhz bunu tutmalıyıq? Xeyr. Yəni, İslam dini öncəki dinlərə münasibətində müsbətdir və onları qəbul edir. Çünki heç bir peyğəmbər özündən öncəki peyğəmbərin gətirdiyi şəriət və dini təksib etməmiş, inkar etməmiş, əslində təsdiq etmiş. Lakin ümmətlər, insanlar peyğəmbərlərin dediklərini zamanında qəbul etməyib, onu inkar edib, təksib edib, öz düşüncələrini dinə əlavə etdiyi üçün gəlib orada belə deyil dedikdə insanların bəziləri elə düşünüb ki, bu din o dindəkinin qəbul etmir, inkar edir. Əslində bu düzgün yanaşım deyil. Bəli. Yəni, Allahın nazil etdiyi, əgər vahid bir varlıq, tək bir varlıqdırsa, əhəddirsə, yəni bənzəri, oxşarı, onun sözünün qarşısında söz deyəni yoxdursa, nəuzubillah, Allah hər dəfə bir söz deməz ki, hər kəsə bir, sadəcə olaraq insanlar onu, yəni öz zövqlərinə, öz təbiətlərinə görə formalaşdırıb, uyğunlaşdırıb deyə, bu, onu qəbul etmir kimi başa düşür. Amma əslində, dində belə bir şey yoxdur. Yəni, Quran, İncili, Zəburu, Tövratı, bütün səmavi sühüflər, səhifələr və kitabları qəbul edən bir dindir. Dindir, çox gözəl. Bildiyimiz kimi, İslam haqqın tərəfində olan dindir. Yəni, haqqı tərənnüm edir. Xeyrxahlığı tərənnüm edir, insanları yaxşı yola çəkməyi, insanları yaxşı əməl sahibi olmağa səsləyir, xeyrxahlıq etmək. Xeyrxahlıq nədir İslamda? Ümumiyyətlə, İslam sözü təslim olmaq, yəni insanın Allahın dediklərinə tabi olmaq, onun təqdiri ilə barışması deməkdir. Sülh əmniyyət dinidir. Yəni, əgər sülh və əmniyyət dinidirsə, təbii ki, burada məhz xeyrxahlıqdan, gözəllikdən və insani dəyərlərdən söhbət gedə bilər. Yəni, niyə görə dində, İslamda olanlarda huzur, yəni İslam dininin həqiqi təmsilçisi olan insanlarda həmişə huzur, təmkin, rahatlıq. Bəzən baxın, başqa dinlərdə olduğu kimi, məsələn, kilsiyə, müəyyən yerlərə getdiklər kimi, yəni müsəlmanlar məscidə getdikdə, ziyarətə getdikdə orada sanki bir huzur var deyə, yəni hisslərinə bir rahatlıq gəlir deyə. Əslində, əgər bir insanın fikri və onun daxili İslamla bağlı olarsa, daima Allahı zikr edərsə, Allah Quran-ı Kərimdə ayələrin birində buyurur, Ələ bi zikrallahi tətmə ünnül qulub, Allahı yad etməklə insanın qəlbi aram olmazmı, rahatlıq tapmazmı? Təbii ki, tapar. Yəni, hər an insan Allah deyə zikr etmiş olsa, səslənmiş olsa, fikri, xəyalı Allahla, ürəyi, yəni Allahla vurmuş, döyünmüş olsa, təbii ki, o insan xeyrxah olar və İslam dininin təbii ki, xeyrxahlığa münasibəti və onun haqqında olan mövzuları daha çox, məsələn, əxlaqla bağlı, ədəblə insanların davranışı, etik qaydalara təbii ki, dinimizdə ən üstün verilən yerlərdən biri. Baxın, əslində biz Siz, bizi çəkən kameraman qardaşımız əslində
bu dünyanın, bu kainatın görünenleri, yani kainattaki insanların, ama aslında her kainatta olan insanın bir daxili kainatı var. Yani biz görünürük, görünen insanlar sima. Ama bizim bəli, bizim iç dünyamız var. Bizim özümüzün bir daxili kainatımız var. İnsanın zahiriyle batini məhz İslam dediğine əməl etmiş olarsa, insanın daxiliyle zahiri uygun olarsa, o zaman insanın vücudu, varlığı çevresində olan her bir kəsə, bütün varlığa təbii ki xeyirxahlıq baxımından rəmzi göstərici olar və təbii ki xeyirxah adından bəllidir ki, yəni insanların Allah tərəfindən üzərində olanları etməsi insanın elə xeyirxah olması demək. Baxın, İslamda valideynə hörmət, qohumlara gəl-ged etmək, məyər bu insanın xeyirxah olduğunun göstəricisi, təzahürü, bariz nümunəsi, müstəqi göstəricisi deyilmi? Və yaxud da yoxsul insanlara, şəhid ailələrinə əlin tutulması, müəyyən təhsil oxuyan tələbə şagirdlərin əgər illik haqqını ödəyə bilmirsə, ona yardım edilməsi. Yəni, bu xeyirxahlığın əslində mərkəz dönüş nöqtəsi elə İslam'a qayıdır. Yəni, İslamın, hətta baxın, İslam nə qədər dəyər verir? Əgər qonşusunda bir nəfər az yatmış olsa, qonşu müsəlman olaraq onun azlığından xəbər tutmadıqda o müsəlman deyil deyə din buyurur. Yəni nə qədər xeyirxahlığa bizi sövq edir? Əslində İslamın bütün bizə tövsiyə olunan əməllərinə nəzər yetirmiş olsaq, biz nəticədə doğrudan da İslamın sülh, əmniyyət, xeyirxah bir din olduğunun şahidi olmuş olar. Burada yani siz danışdığınız sual belə doğru ki, mənə maraqlı gəlir ki, deyirsiniz ki, qonşuda acdır, yəni insan acdır, onu bilmir, qonşu xəbəri yoxdur. Burada xəbəri yoxdursa, demək günahkar həmin qonşudurmu? Əslində, belə deyək, o qonşu müraciət etsə, bu onun ehtiyacını ödəməsə, təbii ki, bəllidir, günah, əgər ehtiyacını ödəyəcək durumda imkanı çatırsa, etməlidir. Amma azından İslam bunu ona görə deyir ki, qonşunun qonşudan xəbəri olmalıdır. Qonşu qonşu ilə. Baxın, amma çox əfsuslar olsun, sualınız vadar etdi bu deyəcəyim sözü ifadəmi işlədəm. Artıq bizim milli mənəvi dəyərlərimiz bizim gözümüzün qabağında bir yaralı, canlı tək durmadan qan itirməkdə, yəni itməkdə məhvə doğrudur. Biz çox uzaq yox, bir müstəqilliyimizdən bir öncəyə, yaxın keçmişimizə nəzər etmiş olsaq, yəni bir 25 il, 30 il bundan öncəyə nəzər etmiş olsaq, baxın, qonşular arasında böyük hasarlar olmazdı. Qonşular gələrdi, gedərdi. Xüsusilə rayon yerlərimizdə əksər insanlar evə qonaq gəldikdə evində çörək olmadıqda qonşudan gedib alardı. Və qonşu evdə olmadıqda onun çörək tabağına yəni rahatlıqla götürüb istifadə edib və sonra qaytarırdı. Yəni, baxın, nə qədər qonşuluq münasibətləri daha sıx. Amma bu günləri görürsən ki, artıq qonşu qonşunu tanımır. Qonşu qonşuya salam vermir. Düz. Təbii ki, burada milli mənəvi dəyərlərimizin məhvə doğru gedməsinin bəli, göstəricisidir və səbəbidir. Bir, yəni, qıraq çıxıram, aşıya belə bir sual istəyərdim ki, sizdən cavab alım. Həccə getmək. Əslində, o mövzumuzda yox idi. Burada sual. Bax, belə bir deyil, eşitmiş idi, yəni, ata-babalardan ki, həccə getmək üçün əvvəlcə qonşularını, qohum-əqrəbənin qarnını doyurmalısan. Əgər bunda qonşunda ac varsa, yoxsul varsa, o insan həccə gedirsə, onun həccə qəbul olunmu? Təbii ki, Allahın o vacibi əməllərindən də biri həcdir. Yəni, necə namaz insana vacibdir. Həc ayədə buyurur وَلِلَّهِ عَلَى النَّاسِ حِجُّ الْبَيْتِ مَنِ اسْتَطَاعَ اِلَيْهِ سَبِيلًا Gedib gələcək, öz ailəsinin ehtiyaclarını təmin edəcək qədər onun maddi imkanı vəsaiti əlverişlidirsə, imkanı ona çatırsa, təbii ki, getməli. Amma burada insanın üzərində olan onun himayəsində olan insanların yoxsul olması, imkansız halda, vəziyyətdə yaşaması olduğu bir halda təbii ki, onu onlara sərf etməsi daha önəmlidir. Çünki Allahın əmri ilə yanaşı
insanın üzərində, onların ki ehtiyacını bu təmin etməlidir, bunun boynundadır, himayəsində olduğuna görə etməlidir. Amma bunu bu cür qəbul edək ki, insan təbii ki, qonşusunun istər həccə getdi, getmədi, onun yoxsul durumundan, halından xəbərdar olmalıdır, həmçinin də qohumlar o qəbildə. Çox gözəl. İslam dinində vurğuladınız bayaq da 5 vacib əməl var ki, istərdim bunları deyəsiniz və bunların insanlara faydası, biz bunları əməl etmiriksə, yəni bunların bizim üçün cəzası olacaqmı? Ümumilikdə üsul-i din deyiləsi dinin əsəl əsli, təməli, özlü. Yəni baxmış olsa, yəni bu qarşımızda olan masa o sütunların üzərində, ayaqların, dirəklərin üzərində durub. Yəni, əgər o ayaqlar olmasaydı, bu masa burada durmazdı. Həmçinin də bu hal-hazırda oturduğumuz bu studiya təbii ki, sütunların, dirəklərin üzərində qurulub. İslamın da öz sütunları, öz əsas dirəkləri vardır. O da 5-dir. Birincisi tohid, ikincisi ədl, üçüncüsü nübüvvət, dördüncüsü imamət, beşincisi məad. Bu 5 üsul-i dindir. Yəni, hər bir müsəlman olan kəs, hər bir müsəlman olan insan bunları bilib və əməl etməlidir. Tohid qısaca olaraq, yəni bizim efir vaxtımız bu 5-nin daha izahlı danışmasına qısa olaraq ki, azından bunlar nədir deyə, yəni bilməyənlər bilsin deyə. Tohid Allah təkdir, onun şəriki yoxdur. Yəni büsbütün güc, qüvvət, qüdrət sahibi insanı yaşadan və o dünyaya aparan varlıq odur. Onu qəbul etmək. Yəni, əslində, baxın, bəzən elə insanlar var, kəm düşüncə, kəm təfəkkürlər ki, Allahın varlığı haqqında belə onlar şəkdə, şübhədə, bəzən inkardadır. Nə cənnət, nə cəhənnəm, nə xəbər, nə ətər deyə. Yəni, hansı bir ölünü bastırdıqdan sonra dirilib çıxıb gəlib deyə ifadəsi söyləyirlər. Düzdür, çox işlədilir bu ifadə. Yəni, əslində, Allahın varlığının sübutunda neçə yolla ispat eləmək olar, elə bu təkcə yetər ki, cənnəti, cəhənnəmi, nəuzubillah, Allahı belə inkar edən insan varlıq, ölümü inkar edə bilməz. Yəni, Əl-Əleyhissalamın belə bir kəlamı var ki, buyurur bəşər, sən gəlişi və gedişi əlində olmayan bir dünyada yaşayırsan. Nə siz, nə mən, nə də ki, heç bir kəs, bizi izləyən hər bir kəs bizi eşitdikdə bu suala haqqında düşünsün ki, sual veririk. Kim xatırlayır ki, dünyaya gəldikdə Allah ona məşvərət və məsləhət etsin ki, mən sizi yaratmaq istəyirəm, yaradım yoxsa yox. Mümkünatı yoxdur. Bir nəfər desin ki, bəli, Allah mənlə məşvərət və məsləhət edib ki, mənə söyləyib, yaradım yoxsa yox. Həmçinin də dünyadan apararkən Allah bizə məşvərət, məsləhət etmir ki, aparım yoxsa yox. Aparmayın, bəli. Qalırsan yoxsa gedirsən. Yəni, nə gəliş əlimizdədir, nə də gediş. Demək, bax, bir neçə il bundan öncə Rockefeller də dünyanın ən zəngin insanı idi. İllər biz tələbəli illərindən mən xəbər portallarından maraqlanırdım, intervyu verirdi ki, mən puluma güvənərək müəyyən orqanlarımı lazımı gəldikdə dəyişməklə dünyaya sübut edəcəm ki, uzun ömürlü olmaq olar. Yəni, hətta 200 il yaşayacağını illərinin, amma 101 yaşında saxlaya bilmədilər. Neçə dəfə ürək əməliyyatı dəyişməsi, qaraciyar, böyrək, müəyyən daxili orqanların hər birini dəyişməsinə rəğmən baxmayaraq ki, əsrimizdə və keçən əsrimizdə pulunun hesab kitabına bərabər, yəni qarşı-qarşıya gələcək ikinci bir şəxs yox idi, ikinci bir insan yox idi. Amma 101 yaşında qalınması belə mümkün olmadı. Demək, Allahın varlığı onun sübut təsdiqidir ki, insan ölüm anından xilas ola bilmir. Bəli, o ölüm ki, ondan qaçır. Feynəl məvtəllədi təfurrunə min fəinnəhum laqikum. İnsan məsələn düşünür ki, burada qalmış olsa ölümün yaxınlaşar, özünün rahat olacağı bir yeri dilbər ölkələrdən birini seçim edir. Amma ora çatacaq həmin
ölüm xəbəri gəlir. Yəni insan elə bilir, bu olduğu yerdən uzaqlaşmaqla ölümdən xilas olur, amma düşünmür ki, bu əslində onu ölümə daha yaxınlaşdır. Tohid Allah təkdir, Allahın varlığını təsdiq etmək hər bir müsəlmanın, hər bir insanın vəzifəsidir, borcudur. İkincisi, ədil. Allah ədalətlidir, zalim deyil. Yəni Allah yaratdıqlarına ədalətlə davranır, zülümlə davranmır. Bunu qəbul etmək. Üçüncüsü, nübüvvət 124 min peyğəmbər Tanrı tərəfindən gəlmiş haqdır. İmamət 12 imam Tanrı tərəfindən gəlmiş haqdır. Və bir də məad ölümdən sonraki həyat haqdır. Baxalım, ölümdən sonraki həyat bəzən insanların ən o şək və şübhə etdiyi yerdir ki, necə yəni insan ölür və bitir. Əslində ölüm bitmək düşmanlı yox, yəni, bəli, düşmanlı. Bitmək yox, o bir həyatın dünyanın başlanğıcı anlamındadır. Bəli. Əslində biz hal-hazırda ruh və cisimdən ibarətik. Bir insan əgər dünyasını dəyişirsə, onun cismi elə həmin cisimdəki ruh vardır. Təbii ki, ruh həmişə qalan və yaşayandır deyə insanın cismi torpağa tapşırılırsa, onun ruhu, məsələn, şəhidlərimiz, Allah vətənimizin azadlığı uğrunda dünyasını dəyişmiş şəhidlərimizi rəhmət eləsin, onların ruhlarını bizə duası qərar versin və vətənimizin keşiyində layiqincə qoruyan, səngərdə duran cavan qardaşlarımızı, balalarımızı Allah yerin göyün bəlalarından xüsusilə o mənfur erməni daşınaqlarının gülləsindən qorusun, saxlasın. Baxın, məsələ nədən ibarətdir? Onların ruhu daima bizimlə yaşamaqda və bizimlə anılmaqda, yad edilməkdədirsə onların yaşaması, qalması. Quran-ı Kərim açıq-aşkar Bəqərədə, Ali İmranda və digər yerlərdə var ki, "Vəla təqulu lilləzinə yuqtəlu fi səbilillahi əmvat." Allah yolunda qətlə yetirilənlərə ölü deməyin. Bəlkə onlar diridirlər, amma onların diri olmasını siz düşünə bilmirsiniz, dərk edə bilmirsiniz. Onlar Rəbləri yanında qidalanırlar, ruzulanırlar. Yəni, beşinci əsas məaddır. Ölümdən sonraki həyat haqq. Adicə baxın, kliniki ölüm keçirən insanlar nələri danışır? Elə ahirətin olmasına bu, bariz bir nümunə sübutlardan biridir. İslam dinində böhtan və yalan, bildiyimiz kimi, yəni böhtan, kiməsə şər atmaq, yalan danışmaq, yəni yalanın da belə deyilər ki, növləri var. Yəni bu həqiqətdirmi, yalan böyüyü, kiçiyi? Yəni yalan və böhtan, təbii ki, böhtan qətildən də olmayan bir şeyi insana nisbət verməkdir. İnsan olmayan hərəkəti və yaxud da hansısa bir ifadəni, o hərəkəti ifadəni etməyən və deməyən bir insana verdiyi nisbətdir. Əslində, hədislərdə varımızdır ki, əgər bütün pisliklər bir otağa toplanıb, yığılmış olsa, qıfıllansa, onun açarı yalan olar. Hətta bir yerdə şərab, amma yalan ondan da daha artırdı deyə buyurulmuş. Baxın, bir neçə yerdə icazəli yalanlar vardı. Misal olaraq onlardan biri iki küsünün arasını barışdırmaq. Yəni xeyir iş görmüşsün, bəli, yəni vasitəçi olursan və yaxud insanın əgər canı, namusu, malı təhlükədə olarsa o zaman. Amma digər yerlərdə təbii ki, yalan qul haqqın olmuş olsa, qul haqqından keçməyənə qədər Tanrı da öz haqqından keçməz. Təbii ki, böhtan və yalan haqqında Əleyhissalamın kəlamlarındandır və məsumlarımızın sözlərində var ki, yəni düz insan, yəni qorxmaz insan yalan danışmaz. O qorxaqların işi olar, peşəsi olar yalan danışmaq və böhtan atmaq. Belə bir sual, yəni cavab almaq istəyirəm. Qul haqqına girmək, hansı hallarda məsələn qul haqqına girir? Adi məsələn öz gündəlik həyatımızda uşağımız da, övladlarımıza nəsə də tənbih eləyirik, nəsə bir sözlər deyirik. Onda da biz qul haqqına girmiş olurmu? Ümumilikdə təlim, tərbiyə üçün övlada valideynlər tərəfindən nəsə deməsi, hətta müəyyən dərəcədə danlaması və yaxud da yüngül onların bədənində xəsarət yaranmadan, göyərtinin aşkarlanmaması halda ədəblə
yönləndirmək, onları etik-estetik qaydada çərçiviyə salmaq, İslam əxlaqı ilə formalaşdırması üçün nələrsə demək qul haqqına girmək demək deyil. Amma bir insanın, yəni belə deyək, sirrini açmaq, onun eybini ifşa etmək, onun hörmətini aradan aparmaq. Baxın, bəzən görürsən ki, illərin dostu, illərin rəfiqəsi bir-birinə güvənərək, təbii ki, biz məsum insanlar deyirik. Hərənin özünə görə kiçik, böyük günahları, xəta və nöqsanları var. Amma Allah Ərhəmin Rahimindir. Mehriban son dərəcə bağışlayandır, lütfikardır, mərhəmətlidir və Allah Səttar Əliyubdir. Yəni, eybləri örtən, gizlədən. Əslində, büsbütün eybin içərisində özü olan bir insan öz eyblərini görmədən, görməməzliyə vuraraq özgələrinin eyb və nöqsanlarını ifşa edir. Həqiqətdə, əgər bir insana sir vermisən, sənin sirrini açırsa, insanın tutumu yox, zərfiyyəti çatmır, 10 il, 15 il, 20 il tanıdığın bir dostluğa, ya xanım öz rəfiqəsinə sirrini açır, üstündən də aramızda qalsın, kimsə bilməsin, amma səhər yatıb, oyandıqda, səhər durduqda, İlk elə zəngdə axşamki hərəkət, axşamki söz nə idi deyə. Amma Tanrı ilə aramızda olan sirləri Allah kiməsə ifşa etmir. Heç biz o sirləri, günahları eləyəndə Rəbbim bunu kiməsə söyləmə, aramızda qalsın deyə demədi. Amma Tanrımız əleyhissalam insanlara yox, quyu qazıb sözünü quyuya deyərdi, suya deyərdi. Yəni, çünki quyu su sirri verməz, amma insan zərfiyyəti çatmır. Yəni, iki nəfərin bildiyi sir deyil. Yəni, səni mən yaxın biləm, sən məni yaxın bilib deyirsən, sənin mənə və mənim də sənə nisbətdə yaxın olan kimimsə var. Odur ki, əslində qul haqqı İki haqq, Allah haqqı və qul haqqı. Allah öz haqqından Allahım məni bağışla deməsi ilə keçər. Amma qul haqqına gəldikdə, qul öz haqqından keçmədik sürə, Rəbbimiz, Tanrımız ondan keçməz. Qul haqqına danışmışkən elə vurğulayaq, qonşuluq haqqı. Qonşuluq haqqı nədir? Ümumilikdə baxmış olsa, haqlar, qul haqları sırasında, yəni insanın məsələn, var atanın övladı üzərində olan haqları, övladın ata valideyn üzərində olan haqları və ya qonşu haqları. Az öncə qısaca olaraq biz vurguladıq, yəni qonşu əslində insanın yaşadığı bir yerdə 40 ev, yəni 4 tərəfə şimal, şərq, cənub, bəli. Qərb istiqamətində olan dörd bir yanda insanın qonşusu sayılır. Əslində, qonşunun haqqı İslamda ona görə daha önəmlidir ki, insanlar bir-birləri ilə insan olduqlarına görə, ən üstün varlıq olduqlarına görə bir-birlərindən xəbərdar olalar və bir-birləri ilə əlaqədar məsələlərində, çətinliklərində, hətta belə bir yanaşıb. Çünki insanın bütün yaxşı və pis günündə ona ən yaxın qonşu hər kəsdən daha yaxın olduğu üçün qonşular əlaqələri daha yaxın olarsa, sırf gəliş-gediş olarsa, o zaman təbii ki, insani dəyərlər də öz əksini tapar və daha inkişafa varar. Qul haqlarından təbii ki, danışdığımız kimi qonşu haqqı da onun çətinliyində hər kəsdən öncə insanın qonşusunun yanında olması İslam qaydalarına görə tövsiyə edilən bir əməllərdən biridir. Bəs övladın ata üzərində hansı haqlar var? Atanın, ananın övlad üzərində hansı haqlar var? Ümumiyyətlə, valideynin övlad üzərində olan haqlarından biri, insan övladı dünyaya gəldikdə ilk öncə ona gözəl adın qoyması, ən yuhassinə ismə, ona gözəl ad qoya. Və gözəl ad qoyduqdan sonra Allahın kitabı, Quran-ı kərimi ona təlim edə, ona öyrədə və onun ədəbi ilə, əxlaqı ilə məşğul ola və üçüncü haqlardan biri onu evləndirməsidir. Yəni, atanın, ananın övladı evləndirməsi. Və övladın təbii ki, üzərində olan ən böyük valideynin nisbətdə haqlardan onun sözünə qulaq asması, onun dediyinə əməl etməsi. Hətta Quran-ı kərimdə Allah buyurur, وَلَا تَقُلْ لَهُمَا اُفْ Atanıza, ananıza uf belə deməyin. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, əgər uf kəlməsindən
yüngül, aşağı bir ifadə olmuş olsaydı, Tanrımız, bizim Rəbbimiz ondan istifadə edərdi. Yəni, əslində, baxın, insan uşaqkən ata-ana onun qayğısında. Yəni, biz dünyaya gəldikdə bir nəzər yetirmiş olsa, bir zaman vardı biz bu dünyada yox idik. Yəni, atanın sülbündən ananın rəhminə, ana rəhmindəki 6 ay, 9 ay arasındakı yerləşir insan, Allah bizi orada elə bir məkanda, ana bətinində yerləşdirir ki, əgər hava daxil olsa, insan ölmə məhkumdur. Amma bizi dünyaya gətirir, havasızlıqda ölmə məhkumdur. Və insan dünyaya gəldikdə, övladın şəfqətini, məhəbbətini atanın, ananın qəlbinə. Allah bütün gənclərimizə, bacı qardaşlarımıza, oğul, qız fərq edəməz, gözəl övlad vermək də ailələri sevindirsin. Baxın, övlad dünyaya gəldikdə, ata-ana özü yorğun olsa da, az olsa da, övladını yedirtmədən, doyurmadan özü yeməz. Hətta bərk, möhkəm bir azmış olsan belə, ən istədiyin xörək belə evdə hazır olmuş olsa, sevə-sevə onun ilk tikəsini ağzına qoymaq istədikdə, evində olan körpə oğlun, qızın o tikəni istəsə, sevə-sevə ona sən o tikəni verməyə qəlbən hazırsan. Yəni, insan dünyaya gəldikdə, ata-ana o uşaqkən ona xidmət edir. Baxın, əgər o uşaqkən özü yeyib, özü rahat içə bilmirsə, atanın, ananın qayğısı ilə, kömək ilə onu edirsə, ata-ana yaşlandıqda artıq özü istəkanı götürüb, əli əsdikdə, çay içə bilmədikdə oğlun, qızın borcudur ki, necə o uşaqkən özü edə bilmədikdə ata-ana onun üçün etmiş və övladlar da ataları, anaları üçün onu etsin. Və nəticə etibarı ilə, yəni övlad atanın, ananın həmişə sözündə onun xidmətində olmalıdır. Əsl həqiqətdə ata-ana Tanrı tərəfindən neymətdir. Neymət insanın əlində olanda insan bəzən onun fərqinə varmır, qədrin bilmir. Amma ata-ana dünyasını dəyişdikdə, yəni kaş atam, ya kaş anam sağ olaydı, yataqda xəstə olsa da belə, amma nəfəsi geçsin, gəlsin, anamı, atamı görəydim deyə. Əslində, İslam qaydaları ilə övladın da haqlarından biri, yəni sona dək, ata dünyada, ana dünyada varkən, yaşayana dək onların sözünün üstə söz deməməsi bizə tövsiyə olunur. Çox sağ olun, Hacı. Sizə əziyyət verdi bugün. Son olaraq nə demək istəyərdiniz verilişimizin son olaraq? Bəli, son mövzu İslam dini ilə bağlı olduğu üçün İslam dini sülh və əmniyyətdir deyə mən bütün bəşəriyyətə və bütün xalqlara, millətə, xüsusilə öz xalqımıza, millətimizə sülh və əmniyyət diləyirəm və Rəbbimizdən, Tanrımızdan diləyirəm ki, bütün insanlar bir-birləri ilə mehriban olsunlar, insanı dəyərlərə dəyər versinlər, çünki biz bu həyatda qonaq qismindəyik. Allah verdiyi ömr bizə əmanətdir və bizim ömrümüz günlərimizdən ibarətdir və günümüzü dəyərli, qiymətli, mənalı keçirək ki, sonda nəticədə ömrümüz də dəyərli, qiymətli, mənalı olsun. Mən yalnız və yalnız son olaraq bütün bizi izləyən tamaşaçılarımıza, dəyərli izləyicilərimizə tövsiyəmiz bu olar ki, istər ailədə, istər cəmiyyətdə, istər kollektivdə fərq eləməz. Olduğumuz yerdə insanlara dəyər verib, o insanı dəyərlərimizdən istifadə edərək, mehriban şəkildə Allah verdiyi ömrü həyatda sürək. Çox sağ olun, Hacı. Təşəkkür edirik sizə. Biz də sizə təşəkkür edirik. Bu cür qaranlıq olan məsələləri az da olsa biz tamaşaçılara çatdırdıq. Yəni, bu İslam genişdir, özünüz də bilirsiniz. Yəni, geniş bir dəryadır deyək İslam. Onu bir verilişə sığdıra bilmərik biz. İnşallah gələn verilişlərimizdə də bəzi məsələlərə aydınlıq gətirərik. Çox sağ olun, təşəkkür edirəm sizə. Biz də təşəkkür edirik. Sağ olun, əziz izləyicilərimiz. Allahın izni ilə gələn verilişlərdə görüşmək ümidi ilə.